olsun değerli tamaşaçılarımız. Hoş gördük her birinizi. Bugün yine de görüşünüzdeyik ve bu güzel günü de değerlendirmek için sizinle beraber güzel ehval ruhu yaşamak için geldik karşınıza. Bilirəm bizi gözleyenler artık var. Çünkü az önce sosyal şöbəkədə de tamaşaçılarımla yazışırdım, danışırdım. Çoxları deyirlər ki, hə, birazdan biz ekran karşısındayıq. Bəli, biz de 7 canlı güzel ehval ruhu ilə və çox böyük həvəslə hazırladığımız proqramla qarşınızdayıq. Anonslarımızdan artıq izləmişsiniz, bilirsiniz. Bugün çox-çox dəyərli sənətkarlar, çox gözəl insanlar qonağımız olacaq. Mən bilirəm, əminəm ki, bugünkü söhbətlərimizə doymayacaqsınız. Hələ musiqilərin mahnıları eşidəndə hansı zövqü, hansı nostaljini alacaqsınızsa, bax, ondan da danışmayayım, irəliyən dəqiqələrdə görərsiniz. Və istəyirəm ki, elə verilişimizin ilk qonağını və çox böyük sevgi ilə verilişimizə dəvət etdiyimiz gözəl insan, gözəl sənətkarı dəvət edək studiyamıza. Qadir, qızıl səs gəlib bugün verilişimizə. Buyurun, Qadir müəllim, xoş gəlmişsiniz.
Sen geldin gelişinle sevinç getirdin bana. Sen geldin gelişinle sevinç getirdin bana. Sözünle gülüşünle sevinç getirdin bana. Gittin bu ne gidiştir ah sevincimi yapardın. Gittin bu ne gidiştir ah yüreğimi kopardın. Gittin bu ne gidiştir ah sevincimi yapardın. Gittin bu ne gidiştir ah yüreğimi. Seni giden o yollara bakarım, bakarım, bakarım. Eşkinin hasretine yanarım, yanarım, yanarım. Seni giden o yollara bakarım, bakarım, bakarım. Eşkinin hasretine yanarım, yanarım, yanarım. Gittin bu ne gidiştir ah sevincimi. Gittin bu ne gidiştir ah yüreğimi kopardın. Gittin bu ne gidiştir ah sevincimi yapardın. Gittin bu ne gidiştir ah yüreğimi kopardın. Gör gelbimde bu zaman ne duygular uyattın. Gör gelbimde bu zaman ne duygular uyattın. Gelişine hemen kurban gidişin ne yamandır. Gittin bu ne gidiştir ah sevincimi yapardın. Gittin bu ne gidiştir ah yüreğimi kopardın. Gittin bu ne gidiştir ah sevincimi yapardın. Gittin bu ne gidiştir ah yüreğimi. Seni giden o yollara bakarım, bakarım, bakarım. Eşkinin hasretine yanarım, yanarım, yanarım. Seni giden o yollara bakarım, bakarım, bakarım. Eşkinin hasretine yanarım, yanarım, yanarım. Gittin bu ne gidiştir ah sevincimi yapardın. Gittin bu ne gidiştir ah yüreğimi kopardın. Gittin bu ne gidiştir ah sevincimi yapardın. Gittin bu ne gidiştir ah yüreğimi kopardın. Gittin bu ne gidiştir ah sevincimi yapardın. Gittin bu ne gidiştir ah yüreğimi kopardın. Gittin bu ne gidiştir ah sevincimi yapardın. Gittin bu ne gidiştir ah yüreğimi kopardın. Çok teşekkür ederiz size. Var olun. Allah sizi korusun. Siz bizi haralara apardınız bilirsiniz. Sağ olun. Allah korusun sizi. Çok hoş gelmişsiniz. Sağ olun. Sağ olun. Salih Hanım çok sağ olun. Teşekkür ederim. Buyurun burada eyleşin Kadir Bey. Bizi davet ettiğinize göre çok sağ olun. Çok hoş oldu. Eyleşin. Size de uğurlar arz ederim bu veriliş.
Çok sağ olun. Tamaşaçılarımız çok sevir bu dərəsini verir. Çok teşekkür ederim. Qadir Mermilə verilişdən önce biraz həm söhbət olduq. Həqiqətən də bizə baxdığını biləndə çok sevindim, çok gurur duydum. Baxıram. Sizin kimi sənətkarlar bizə vaxt ayırır, bizi izləyirsə və güzəl sözlər deyirsə ünvanımıza, inanın ki bu bizim uğurumuzdur. Çok teşekkür ederim. Yani mən sizə demək istəyirəm ki, tamaşaçılar həqiqətən sizin verilişinizi səbirsizliklə gözləyir. Çok teşekkür ederim. Qadir Mermin ailəsi izləyir hal-hazırda. Biz onlara da buradan salamlarımızı, sevgilərimizi göndəririk. Bugün əməlli başlı belə güzel bir gün yaşayacağız. Əməlli başlı keyif alacağız bu proqramdan. Çünkü Qadir Mermin güzel mahnılarını, musiqilərini, söhbətlərini eşitməklə yanaşı. Digər bir değerli insan var. O da qonağımızdır. Onu da istəyirəm ki, dəvət edim studiyamıza. Bir dəfə qonağımız oldu və çox gözəl əhval ruhiyyəli bir proqram keçdi. Dedik, güldük, ifalarını oxudu, rəqs etdik. Tamaşaçılarımızdan da çox xoş sözlər aldıq ki, nə yaxşı ki, belə insanlar dəvət edirsiniz. Biz de çoxdan görmədiyimiz sənətkarları görürük. Bəli, növbəti qonağımız Səyyad Əlizadədir. Xoş gəlmişsiniz Səyyad müəllim. Buyurun. Gül akışı izlerim.
ayrışan davullar, gülmesen ürək sızlar, qəlbim səni arzular, gül ki, ürəyim gülsün. Sayrışan davullar, gülmesen ürək sızlar, oy qəlbim səni arzular, gül ki, ürəyim. Bəli, gülün, gözəl əhval ruhiyə ilə bizə baxın ki, ürəyiniz gülsün, xəta bəladan, psixlərdən uzaq olasınız. Amin. Nə yaxşı bu ifanı səsləndirdiniz, xoş gəlmişsiniz. Hər kəsi salamlayıram, İfan xanım, sizi salamlayıram, yaradıcı heyəti salamlayıram, bizi izləyən bütün tamaşaçıları salamlayıram. Allah bütün xalqımızı qorusun və bizim ustad sənətkarımız Qədir müəllimi salamlayıram. Çox şadam ki, bir verilişdəyik. Çünki o çox böyük bir sənətkardır. Çox dəyərli insandır. Çox böyük sənətkardır. Və qeyd edeyim ki, bu Gül ki, ürəyim gülsün mahnısı mən ilk dəfə 99-cu ildə oxumuşam. Sözləri Şəfəq Yasin qızının, musiqisi Natiq Şuşalınındır. Aranjmanı isə yeni eləmişik 2020-ci ildə. Deməli, Sadiq xan və Rəhim Kərəmoğlu. Hər ikisini buradan salamlayıram. Nə gözəl. Təşəkkür edirik sizə. Buyurun, əyləşin. Bəli, bəli, təbii ki. Əyləşin, amma həqiqətən də halal olsun sizə ki, bax, 1999-cu ildən dediniz, hə? 99-da ilk dəfə oxumuşam bu mahnı. 99-cu ildə oxumuşsunuz bunu. Və o vaxtdan bura o insanlara təşəkkür etməyi belə bir insan, bir sənət adamı, bir sevilən müğənni, 42 ildir səhnədə olan Səyyad Əlizadə unutmur. Amma çoxları var, Qədir müəllim, siz də istəyirəm söhbətimizə qoşularsınız. Mən bu mövzudan danışmayacaqdım, amma Səyyad müəllim bu mövzuya bir ayaq verdi ki, mən bunu danışım həqiqətən də. Çünki çoxları var, dünən oxumağa başlayırlar, gəlirlər nə musiq yazarına, nə söz yazarına təşəkkür etmirlər. Hətta çoxlarının, çox sənətkarın, hətta sizlərin də mahnılarını oxuyurlar. Onlarla, o mahnılarla pullar qazanırlar, o mahnılarla toylara gedirlər. Amma bir sənətkarın adını belə çəkib təşəkkür etmirlər. Səyyad müəllim, elə yaralı yerə toxundunuz. Elə fikrinizi bilək onda. Həqiqətən, halal olsun. Bax, belə olmaq lazımdır, dəyər vermək lazımdır. Mən düşünürəm ki, hər kəsin zəhmətini dəyərləndirmək lazımdır. Hətta bizim bu verilişin ərsiyə gəlməsində verilişin rejissoru Zaur qardaşımız, operatorlar hamısı əziyyət çəkir. Bəli. İşıqçı, hər kəsi... Bu dönəmdə iki qat əziyyət çəkirik. Hər gün təşəkkür eləyirəm onlara. Nə yaxşı ki varsınız. Hər kəsə biz öz təşəkkürümüzü bildirməliyik. Temboli, mən özür istəyirəm. Yəni, mahnının sözü yazılıb, musiqisi bəstələnib. Bunu necə deməmək olar? Qaldı ki, məsələn, mən Qədir müəllimin repertuarından nəsə bir mahnı oxuyuramsa, 2001-ci ildə idi, biz bir yerdə verilişdə idik. Mənim indi kim yadımdadır. Sabir Əliyevin mən bir mahnısını ifa elədim və qeyd elədim ki, bu mahnı Sabir Əliyevin repertuarındandır. Bunu mütləq demək lazımdır. Çünki mən ondan eşidib sevmişəm və onu repertuarıma daxil eləmişəm. Eləcə də Qədir müəllimin mahnıları ya indi mənim mahnılarım sevilirsə, kimsə ifa eləsə bunu mütləq qeyd eləmək lazımdır. Düzdür. Düzdür, Qədir müəllim. Elədir. Mən üzr istəyirəm, sizin yanınızda mən çox danışdım. Buyurun. Doğrudan mən danışan adam deyirəm. Bugün bizim üçün danışın amma, çox ehtiyacımız var. Görünün, sizi çox gec-gec görürük. Sağ olun. Mənim mahnılarımı, o mahnımı çox müğənilər oxuyur. Tanımış müğənilər, tanımamış. Öz də deyiləsi, zəng vurur məndən icazə istəyir. Var mı icazə istəyənlər? Hə, var. Belə azdır, amma var. Deyirəm ki, oxuyun təbii ki. Sonra mən özüm icazə istəmir, oxuyur.
Deyirəm, oxuyun, halal xoşuz. Mən özüm deyirəm ki, oxuyun. Amma bir şey mənə toxunur, həqiqətən. Oxunun da, məsələn, dünənlərdə mənə tamaşası zəng vurmuşdu. Özdə hər dəfə mənə, Vüsana xanım, tamaşasılar zəng vurur. İnanırsınız Allah. Ne güzel. Özdə görürüm, əsəbi zəng vururlar. Mən danışan adam deyirəm, neyin, oxusunlar da. Zəng vuracaq, qədim məllim, filan kanalda, filan müğənilə sizin mahnınızı oxuyur. Amma deyir, oxuyur. Məsələn, demir ki, bunu Qədir müəllim oxuyub da, gedir, oturur, belə qaşan, belə də olmalıdır, yəni hələ bir bu oxuyub. Bu doğrudan da mənə toxunur, həqiqətən toxunur. Ona görə kim oxuyur, halal xoşu olsun. Qədir, amma demək lazımdır, çünki onu da, onu mən oxumuşam, ona həyat vermişəm. Mən sevdirmişəm tamaşaçılara. Mən sevdirmişəm, tamaşaçılar onsuz da bilir bunu Qədir oxuyub. Siz... Biraz sevilməsizliyidir. Özdə məndən icazə almır, oxuyur eləsi var. Deyirəm, eybi yoxdur, neyini, oxusun. İhtiyacı var, qoxsun, tanısın. Mənim haradasa mahnımı oxumaqla, haradasa bir müsbət olar, mənim xeyrim olar, mən sevinirəm. Nə olar? Amma demək lazımdır, qeyd eləmək lazımdır. Sen şirin sözümsen, ateşim alımım, yanar közümsen, damarımdan akan kanım sana ana, canımdan ayrılmaz canım sana ana, canımdan ayrılmaz canım sana. Geçmişe kaydam yere Decelli yeğreyem ben döne döne Yorulan baş koyan o gülsün önüne Şirin hatireli anım sana Ayana canana canımdan ayrılmaz Sana Saçında dönün dünyada en büyük arkansan benim dağ boyda şöhretim şanım sana canımdan ayrılmaz canım sana canımdan ayrılmaz canım sana İstərəm keçmişə qayıdam yenə
Tecelliye yandan döne döne yorulan boş koyan o gülsinemle şirin hatireli onun sana yana canana canımdan ayrılmaz canım sana. Təşəkkür edirik Qədir müəllim. Əminəm ki, bu mahnı da digərləri kimi maraqlara səbəb olacaq. Yenə də bu mahnıya müraciətlər çox olacaq. Amma dediniz yeni yazdırmısınız bu mahnı. Bilmək istəyirdim, yəni nə qədər vaxtdır? Heç bir ay ola, bir ay belə ola. Bir ay öncə, bəli. Yəni belə nəzərdə tutaq da, karantin müddətindən öncə. Öncə, bəli. Nə gözəl. Mən xüsusilə dinləyən mahnını dinləyə-dinləyə nəyi düşünürdüm? Biz deyirik, düşünürük, danışırıq, hər kəs yaşa dolur, hər kəs bəlli səbəblər yaşayır. Yaxşısı, pisi, ağrısı, acısı ilə bu həyat bizimdir də, bizə verilmiş bir həyatdır. Və yeganə bir şey var ki, insanda o heç vaxt ölmür. Yəni saçımız da dəyişir, görünüşümüz də dəyişir, sağlığımız da dəyişir. Amma məncə istedad gəldiyi kimi də insanla gedir. Razısınızmı mənimlə? Bax, bu mahnını da illər öncəki ifalarınız kimi eyni avazla, eyni səslə, eyni xırdalıqla, eyni o içtənliklə ifa etməyiniz həqiqətən insana bir yaşam həvəsi verir. Siz... Maşallah deyək sizə. Sağ olun. Sağ olun. Gözdən nəzərdən qorusun Allah. Siz deyək, Səyyad qardaşımız, mən Səyyadı çox istəyirəm, gözəl sənətkar, gözəl insan. Qarşılıqlıdır, ustad. İfaçılıq sənəti... Çox çətin sənətdir, həqiqətən, Allah haqqı. Gərək insana, Allah o istəyir də, mənim insanın özündən asılı deyir ki, gərək o, sənə o səs imkanı verə, sənə gərək o ürək ola, o hamısı olmalı. Çünki beyin, ürək, hamısı bir anda işləyir də bu istəyirdatda. Yəni beyin var, boğaz var, ürək var. Bu üçü burada səs deyilir, bunlar üçü vəhdətdir bunlar. Bunlar gərək onlar... Allah Teala gərək onu sənə gərək verə də, yəni gərək. Bir də görürsən, ifaçı var, bəmi var, zili yoxdur. İfaçı var, zili var, bəmi yoxdur. İfaçı var, ikisi də var, ürəyi yoxdur. Amma ifaçı da var, ikisi də yoxdur. Yox, heç tam yoxdur. Bu həqiqətən belədir. Çox gözəl söylə. Bəmi oxuyur, zili oxuya bilmir. Zili oxuyur, bəmi oxuya bilmir. Oxuyur, ürək yoxdur. Oxuyur, xırdalıq, girib çıxmaq yoxdur. Siz bunları gələk. Mən musiqi dilində xırdalıyıram, tamaşaçılar bilmir. Yəni, siz gələk bunlar hamısı o sənətkarda olanda bu artıq başqa şeydir. İfaçı var, çıxır yuxarı, düşə bilmir. Valla, yəni ki, bu... Yəni, Allahın verdiyi, onu Allaha şükürlər olsun. Çox gözəl açıqladınız əslində. Çünki gün ərzində bunlardan biz çox görürük. İfaçılıq sənəti nə zildə qışqırmaqdan, mənə bağışlasın tam, nə zildə qışqırmaqdan ibarətdir. Nə bəmdə o söhbət eləməkdən ibarətdir. Mikrofon biraz yaxın. İbarətdir. İfaçılıq bəmdə də oxuyanda, mən burada bəm də oxudum, zil də oxudum, orta da oxudum. Bəmdə də oxuyanda sən oxumalısan, onun... Fortosu, piyanası var, orada bütün xırdalıqlar var. Zildə də oxuyanda oxumalısan, qışqırmamalısan.
Elə demi? Yani tamamıyla düzdür. Tamam başka şeydir. Biz bunu ifasılar bize bakır kulağı asa onlar gözəl bilir mən nə demək istəyirəm. Təbii ki. Hə. Bilənlər bilir, bilməyənlər isə öyrənsin istəyirik deyə. Bugün dəyərli sənətkarımız buradadır. Yani ifasılıq sənətin bunlar görürəm ki ifasılıq sənətin o qədər ucuzlaşdırıblar. Hələ bilirlər ki ifasılıq sənəti elə elə götürdün, verdin, elə deyir, ifasılıq sənəti başqa şeydir. Yonu dərk eləyən üçün çox böyük məsuliyyətdir, çox çətindir. Məsələn, İbrahim Tatlıses böyük ifasıdır, da, İbrahim Tatlıses. Nə oxuyub, möhür vurub Türk dünyasında. Düz. Siz görürsünüz, İbrahim, Allah ona şəfa versin. Amin. İbrahim, görürsünüz, səhnədən yoxdur. Amma Türk musiqisi görürsünüz, dayanıb. Çünki İbrahim idi onu səviyyədə, o zirvədə saxlayan. Çünki bir də İbrahimdən gəlməz ora. Heç bir vaxt. Yəni başqa şeydir. İfasılıq sənəti çox böyük sənətdir. Çox gözəl açıqlamanıza görə təşəkkür edirik sizə. Səyyad müəllim, növbətə salım sizə olacaq. Elə sizin də dillər əzbəri olan mahnılarınız, hansı ki artıq bunu indi az yaşlı körpü uşağı da yaxınlaşsam bilir bu mahnıları. Çünki yenə də qaydaq əvvəlki söhbətimizdə ki, o oxuyanların sayəsində toylarda, özəl günlərdə, xoş günlərdə, hətta efir məkanlarında da ən çox səslənən mahnılardan və yaxud da belə yanaşma edin biraz, tanınmaq istəyən gənclərin müraciət etdiyi mahnılar deyək. Bura aiddir bayaq oxuduğunuz Gülkü mahnısı, Bəyaz gecələr artıq bir möhürdür sizin yaradıcılığınızda. Ümumiyyətlə, Səyyad müəllimin niyə son zamanlar yeni, bax belə tutarlı, hansı ki dəhşətli dərəcədə sevildi bir çıxışıyla o mahnı. Belə mahnılar niyə yoxdur? Yazanlar yoxdur? Yoxsa siz alıb oxumaq istəmirsiniz? Yox ki, bilirsiniz, mən həmişə öz üzərimdə çalışan sənətçiyəm və mən bir çox janrlarda mahnılar ifa edirəm. Son zamanlar mənim sevilən mahnılarım var. Bugün oxuyacağım, məsələn, Sən Xoşuma Gəlirsən. Sən Xoşuma Gəlirsən. Bu mahnı 2-3 ildir yazılıbdır və çox da mən bildiyimə görə sevilir. Sadəcə hər mahnının bir taleyi var da. Qaldı ki, bizim bu gənc müğənnilər hansı müraciət edir bizim mahnılara. Mən onlara ən yaxşı tövsiyəm budur ki, çalışsınlar, öz yollarını tapsınlar. Özlərinə uyğun və Qədir müəllim də təsdiq eləyər ki, müğənninin uduşu düzgün repertuar seçimindədir. Bəli, ən böyük uduşu, yəni ən vacib məsələlərdən biridir. Məsələn, mənim elə mahnılar var ki, mən çox sevirəm, amma mən onu oxuya bilmərəm. Ona görə ki, onu ifa eləyən, ifası səviyyəsində alınmayacaq. Ona toxunmaq olmaz. Qədir müəllimin oxuduğu mahnılar, məsələn, Səni yant verirəm, əhli, peyman. Onu düyün oxuyacağım. Nə gözəl. Bax, çox gözəl. Mən onu onun səviyyədə oxuya bilmərəm. Ona görə isə ona toxunmaq olmaz. Ona görə də müraciət etmirsiniz. Olmaz. Bilirsiniz, ona möhür vurulub. Ona toxunmaq olmaz. Özdə mənim mahnılarımı oxuyurlar, Üsala xanım. Oxuyurlar, tamaşası da iradın bildirir filan. Oxuyurlar, onu belə... Ona mən möhür vurmuşam. Oxu. Amma Mənə o toxunur ki, oxuyur, elə bir mahnını bu oxuyub. Və bu da çıxır, gedir, belə də olmalı. Bu mənə toxunur. Olmaz da. Çox önəmlidir. Qeyd eləmək lazımdır. Bəli, bəli, çox önəmlidir. Və bir xırdalığa toxunmaq istəyirəm. Sizin dövrünüzdə pulla alırdınız mahnıları, yəni ödəniş verirdiniz, yoxsa sizə də pay olurdu? Mənim əsasım mən deyim, mən pulla çox almışam. Yəni, pulla çox mahnılar almışam. Qayıt, gəlmədin, haradasan, çox mahnılar, hesabı yoxdur. Amma siz, məsələn, indi siz o temiyə toxundunuz da, deyirsiniz pulsuz. Məsələn, bu ana mahnısı, bu mənəm, bunu təzə oxumuşam da, məsələn, yeni mahnıdır da, sizə dedim də. Bu mahnını Zahir Abbas, şair, dostumuzdur. O mənə zəng vurdu, dedi, Qədir, Bir mahnı var, anam mahnısı, musiqisi də Şixəli Süleyman oğlunundur, mənim yerimdir. O mahnını yazıb və mənə dedi ki, Zahir, sən Qədirlə münasibətin var, tanışlığın var. Mən onu, o mahnıyı istəyirəm, ancaq onun üçün yazmışam, oxusun. Əgər Qədir müəllim oxumasa, özü də mənə heç nə lazım deyil, onu mən ona hədiyə edirəm.
O mahnı mənə hədiyyə elədi. Təbii ki. İndi artıq sizdən də bir ödəniş istəsələr bu ayıb olar. Yox, mən ona dedim, mən təklifimi elədim. Dedim, Zahir, nə də qanara nə deyim. Mən dedim, mahnı dedim, göndər, qulaq astım, gördüm, xoşuma gəldi mahnı. Çünki məndə mahnı xoşuma gəlsə, onu oxuyacağım. O xoşuma gəlməsə, deyirəm, o deyir, tutdu, ürəyim tutdusa. Dedi, yox qadın mənim, bunu sizə hədiyyə edirik biz. Sağ olsunlar, Allah razı olsun onlardan. Mən olan ikisini də buradan salamlayıram. İnanıram ki, mahnı bizim tamaşaçılar tərəfindən seviləcək. Çox seviləcək, çox bəyəndik. Və onu mənə hədiyyə etdilər. Həm ki, biz Qədir müəllimin bir balaca yaşadığı o səhhətində olan problemlərdən sonraki dövrü xatırlayaq. Bir sualım olacaq sizə. Bilirəm ki, çox problemli bir zaman keçirdiniz. Hətta belə xəbərlər də çıxdı ki, artıq Qədir Qızıl səs oxumayacaq, səsi batıb. Sonra dedilər, nə bilim, artıq dünyası dəyişib. Belə xəbərlər sizi sevənləri sarsıtsa da, maşallahlar olsun, bir ay öncə gözəl bir ifa yazdırıb sənətkar və səsləndirdi gördünüz də studiyamızda. Bu doğrudan da çox dəyərlidir. Sizi sevənlər üçün çox önəmlidir. Amma bilmək istəyirəm ki, o dönəmdə heç gözünüz yolda qaldı mı ki, elə bir insan ki, dəstək olmuşsunuz, dayaq olmuşsunuz, ya nə bilim, düz çörək kəsmişsiniz, dost olmuşsunuz və yaxud da sənət dostunuz, yoldaşınız idi, bir dəfə qapınızı döymədi. Ümumiyyətlə, kimlər yad etdi sizi, sənət yoldaşlarından oldu mu, yoxsa elə qohum əqraba gəldi, getdi, bunu bilmək istəyirəm. Zatən bu sənət vəfasızdır. Yox, bilmem, mən elə bir insan deyirəm, doğrudan, mən... Yəni, kimə qarşı nasılsa bir hörmət, yəni, keçirsəm, mən onun qarşılığı gözləyən adam deyiləm, həqiqətən, yəni ki, amma... Yenə də insan umur da, Qədir mənim, gəl düzün deyək. Yəni, mən Səyyadı çox istəyirəm, İlxanı çox istəyirəm, yəni ki, bunlara o başqa söhbət. Amma deyirsiniz ki, yəni, sizə dəyən olmayıb, soruşan olmayıb, indi mən məcburam da düz danışam, deyirəm, çünki mən düz danışam. Yox, o vaxtı heç bir sənətkardan mən nə zəng eşitdim, nə gəldi, nə gəlib dəymək söhbəti olmadı. İndi sənətkardır da, indi insan əgər doğrudan da insanın haqqında belə şayələr çıxırsa, demək, mən bir tərəfdən də sevinirdim ki, yəni ki, demək, mən varam. Maraqlıyam. Qədir Qızılsəs efirə çıxandan sevilib bugünə qədər. Yəni, mən doğrudan da... Xalq narahat olub mənə görə ki, Qədir yoxdur. Yəni, ki, daha görsəm bir, 5 il oxumadım. Bəli, 5 il səhnədə mən heç yerdə görsəmədim. Məndən jurnalistlər də gəlirdi, istəyirdilər məndən intervyu alsınlar, sahibə götürsünlər, mən razılıq vermirdim. Niyə, özlə qapanmaq var idi, niyə idi bu? İstəmədim tamaşaçılar məni belə görsün, mən onları bir az da üzülsünlər. Allahdır da, Allahın qismətidir. Təbii, böyük ürəyə sahibsiniz. Həyat insanda, əsas odur ki, Sana xanım, insan həyata şərəflə gəlib, şərəflə getmək söhbəti var da. Yəni, biz şərəf üçün yaşamışıq, qürur üçün, mənliyimiz üçün yaşamışıq. Həyat, ərənin bir yazısı var, ölüm haqdır, hamı öləcək. Təbii, qismət belədir. Amma görürsünüz, yenə də Allah rəva bilmədi, mən yenə səhnə deyəm, yəni ki... Amma mən əlimi üzmüşdüm də, yəni, amma ki, görürsünüz, insanın özündən asılı deyir, əli üzməklə, amma görürsən, fəq, hər şey... Yazılanı pozmaq olmaz, təbii ki. Qurban olum Allah, demək, biz Allahın istənilən bəndəsiydi, Allah qıymadı. Allah həmişə, mən həmişə Allahıma yatanda da, duranda da, elə birinci Allahıma qeydirəm. Sevdim səni, sevilmədim heç özüm Tükənib taqətim, tükənib dözüm Yollara dikilim, hər zaman gözüm Elə bil həyatda qərib bir quşam Nə tez mən sənin üçün unudulmuşam Sevdim səni, sevilmədim heç özüm Tükənib taqətim, tükənib dözüm Yollara dikilib hər zaman gözüm Elə bil həyatda qərib bir quşam Nə tez mən sənin üçün unudulmuşam Thank you.
Senin için ne tez, bile bil hayatta tenha kalmışam. Ne tez ben senin için unutulmuşam. Ne tez ben senin için ne tez, ne tez ben senin için ne tez, bile bil hayatta tenha kalmışam. Ne tez ben senin için unutulmuşam. Sen benim için istek hevestin, gülüm ayrılığa yaman telestin. Saralan yarpak tek hey sarılmışam. Ne tez ben senin için unutulmuşam. Kövrek yüreğime ne yaman değdin. Ahı sen benim için istek hevestin, gülüm ayrılığa yaman telestin. Saralan yarpak tey hey sarılmışam. Ne tez ben senin için unutulmuşam. Düşerken dudaktan sarılmış yarpak, onu gözyaşıyla yuyacak torpak. Onu gözyaşıyla yuyacak torpak. İndiyse ebedi gelbi dalaşa, günahkar hayatta özüm olmuşa. Ben senin için ne tez, ne tez ben senin için ne tez. Saralan yarpak tey hey sarılmışam. Ne tez ben senin için unutulmuşam. Ne tez ben senin için ne tez. Ne tez ben senin için ne tez. Günahkar hayatta özüm olmuşam. Ne tez ben senin için
unutulmuşam. Yeni həftənin yeni gününə qədər evdə qalın, elə ata və elə qalın, sağlam qalın. Siz evdə qalın ki, biz də sağlam qala bilək, çünki biz sizin üçün çalışırıq. Buyurun Qədir müəllim, sonda bir ifa yenə də sizdən istəyəcək. Mən istəyirəm, Səyyad qardaşımız bəyə o mahnıya toxundu, elə o mahnını istəyirəm oxuyum. Çoxdan doxumuram, tamaşaçılar darıxı bu mahnısı. Səni and verirəm əhdə peymana Salma aşıqını kənar sevgilim Öz əlinlə məlhəm eylə yarama Özgə əlidə isə qanar sevgilim Öz əlinlə məlhəm eylə yarama Özgəyə leydə isə qanar sevgilim Sən çıxanda Azərbaycan elinə Könüllər bağlanar ipək telinə Sən çıxanda Azərbaycan elinə Könüllər bağlanar ipək telinə Qorxuram yadəl toxunan əlinə Şar cəsədim yanar sevgim Qorxuram yadəl toxunan əlinə Qalışar cəsədim yanar sevgim Qorxuram yadəl toxunan əlinə Qalışar cəsədim yanar sevgim Qorxuram yadəl toxunan əlinə Gəl sən uyma yad sözünə sevgim Ya Şeyh Dazi
ölkə məsədlərlə tavanlar ölkəsidir. Varaqla yatar xili çox gidilərin adı var. Varaqla yatar xili çox gidilərin adı var. Səbəb budur ki bura qəhrəmanlar ölkəsidir. Səlindir Seyid ağa, qiymətli söz xəzinəsi tam. Unutma hər sözə, qiymət qoyanlar ölkəsidir ya. Dönərəm səmən gül kimi saralıb solum sevgilim. Bu yolda yəhdimdən dönərəm səmən gül kimi saralıb solum sevgilim. Qalma intizarda, qalma xəyalda, səninlə yollaram olsan baharda. Qalma intizarda, qalma xəyalda, səninlə yollaram olsan qalda. Məhəbbət yaranıb keçməyi zamanda, başa düş sevgilim məhəbbətini. Məhəbbət yaranıb keçməyi zamanda, başa düş sevgilim məhəbbətini. Məhəbbət yaranıb keçməyi zamanda, başa düş sevgilim məhəbbətimi. Məhəbbət yaranıb keçmək zamanda, başa düş sevgilim məhəbbətimi. Məhəbbət yaranıb keçmək zamanda, başa düş sevgilim məhəbbətimi. Məhəbbət yaranıb keçmək zamanda, başa düş sevgilim məhəbbətimi.